Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Hazırda başnazir vəzifəsini icra edən Nikol Paşinyanın bu dəfəki açıqlaması Ermənistanın gündəmində bomba effekti yaradıb. Paşinyan bu dəfə elə bir etirafı dilə gətirib ki, ermənilər nə deyəcəklərini bilmirlər. Nikol parlamentdə çıxışı zamanı Azərbaycanla Ermənistan sərhədində delimitasiya və demarkasiya təklifinə qarşı çıxanları xatırladıb ki, 30 il əvvəl, 1991-ci ilin dekabrında Almatıda müstəqil dövlətlər bir birliyini yaradan ölkələr bir-birinin ərazi bütövlüyünü və sərhədlərinin toxunulmazlığını tanıyaraq bəyannaməyə imza atıblar. Paşinyan Şurluq və Qara Göl məsələlərinə də toxunub. O xatırladıb ki, 2010-cu ildə qəbul edilən Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanunda Şurluqla Qara Gölün Azərbaycanla sərhəddə yerləşdiyi qeyd olunub. Faktların yoxlanılması üzrə ixtisaslaşan saxta.info internet nəşri Paşinyanın bu açıqlamaları ilə bağlı araşdırma aparıb. Öncə qısaca Müstəqil Dövlətlər Birliyinin yaranma tarixçəsinə nəzər salaq. Əsas məqsədi bərabər hüquqlu və faydalı əməkdaşlığa xidmət olan birlik 8 dekabr 1991-ci ildə SSR-nin dağılma sərəfəsində yaradılıb. Birlik Belarus, Rusiya və Ukrayna tərəfindən Minsk şəhərində imzalanmış Müstəqil Dövlətlər Birliyinin yaradılması haqqında saziş əsasında təsis edilib. Həmin ilin 21 dekabrında Qazaxıstanın paytaxtı Almatıda Azərbaycan, Ermənistan, Qazaxıstan, Qırğızıstan, Moldova, Tacikistan, Türkmənistan, Özbəkistan MDB-yə qoşulmağa razılıq veriblər. 1993-cü il yanvar ayının 22-sində Minsk şəhərində MDB-nin nizamnaməsi qəbul olunub. Türkmənistan və Ukrayna təşkilatın nizamnaməsinə ratifikasiya etməyiblər. Bu səbəbdən Türkmənistan müşahidəçi Ukrayna təsisçi statusuna malik olub. Gürcüstan 2008-ci, Ukrayna isə 2014-cü ildə birliyin sıralarını tərk etmək barədə qərar veriblər. Hazırda təşkilata üzv dövlətlər bunlardır. Azərbaycan, Ermənistan, Belarus, Qazaxıstan, Qırğız Respublikası, Moldova, Rusiya, Tacikistan, Özbəkistan. Azərbaycan 1993-cü ilin sentyabr ayında MDB-nin nizamnaməsini imzalayaraq təşkilata bərabər hüquqlu üzv olub. Beləliklə, MDB-nin yaradılması ilə bağlı ilk sənəd, daha dəqiq desək, Müstəqil Dövlətlər Birliyinin yaradılması haqqında saziş 8 dekabr 1991-ci ildə imzalanıb. İlkin olaraq Belarus, Rusiya və Ukrayna arasında Belavirskaya Puşada bağlanan və qeyri-rəsmi adı Belavirskaya Puşa razılaşması olan sənəddə dövlət suverenliyi ərazi bütövlüyü prinsipi əsas götürülüb. Müqaviləni imzalayan tərəflər birlik çərçivəsində bir-birinin ərazi bütövlüyünün və mövcud sərhədlərin toxunulmazlığının tanınması və hörmətlə yanaşılması prinsiplərinə də təminat veriblər. Təbii ki, ilk sənəddə əksini tapan bu məqam onu imzalayan 3 postsovet ölkəsi üçün keçərlidir, amma bütün hallarda ilkin sənəddə artıq bu məsələ nəzərə alınıb. 21 dekabr 1991-ci il tarixində Belarus, Rusiya və Ukraynadan başqa daha 8 müstəqil respublikanın Azərbaycan, Ermənistan, Qazaxıstan, Qırğızıstan, Moldova, Tacikistan, Türkmənistan və Özbəkistanın qoşulduğu Almatı bəyannaməsində bu öhdəlik bir daha əksini tapıb. Bəyannaməni imzalayan müstəqil dövlətlər Azərbaycan, Ermənistan, Belarus, Qazaxıstan, Qırğızıstan, Moldova, Rusiya Federasiyası, Tacikistan, Türkmənistan, Özbəkistan və Ukrayna demokratik hüquqi dövlət qurmağa çalışaraq bir-birləri ilə əlaqələri qarşılıqlı tanıma və dövlət suverenliyinə və suveren bərabərliyinə, müqəddəratı təyin etmə hüququna, bərabərlik və daxili işlərə qarışmamaq prinsiplərinə qarşılıqlı hörmət, güc tətbiq etməkdən, iqtisadi və ya digər təzyiq metodlarından imtina, mübahisələrin sülh yolu ilə həlli, milli azlıqlar daxil olmaqla insan haqları və azadlıqlarına hörmət, ötəliklərin tam yerinə yetirilməsi və digər ümumi qəbul edilmiş prinsiplər, eləcə də beynəlxalq hüquq normaları əsasında inkişafa razılaşıblar. Həmçinin bir-birlərinin ərazi bütövlüyünü və sərhədlərin toxunulmazlığını tanımağa və hörmət etməyə dair öhdəlik götürüblər.
Sadalanan prinsiplər MDB-nin əsas sənədi olan nizamnamədə də əksini tapıb. Sənədin 3-cü maddəsində ölkələrin suverenliyi, ərazi bütövlüyü, mövcud sərhədlərin toxunulmazlığı məsələləri bir daha xatırladılıb. Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanuna gəlincə qeyd edək ki, Nikol Paşinyan bu argumenti indiyə qədər bir neçə dəfə səsləndirib. Azərbaycanla Ermənistan arasında Kəlbəcərdə, Şurnuqda, Görüs-Qafan yolunda aparılan sərhəd dəqiqləşmələri zamanı onu ittiham edən müxalifətçilərə cavab olaraq Paşinyan bildirib ki, Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanunda sərhəd bölgüsü təsvir olunub və proses həmin qanuna uyğun aparılır. Ermənistan hərbi qüvvələri də həmin təsvirə əsasən sərhəddə yerləşdirilir. Paşinyan, TEQ icmasının, həmçinin Kəlbəcərdə qızıl yatağının yerləşdiyi ərazinin Azərbaycanlı sərhədinin bu qanunda təsvirini nümunə olaraq göstərib. Qeyd edək ki, Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanun 1995-ci ildə qəbul edilib, 2009-cu ildə bir sıra dəyişikliklər aparılıb və 2010-cu ilin iyul ayında Ser Sarkisyanın prezident olduğu dövrdə təsdiqlənib. Bir sıra erməni siyasətçilər bu qanunun sərhəd dəqiqləşməsi zamanı keçərli olmadığını bildirirdilər. Qeyd edirdilər ki, bu sənəd Ermənistanın ayrı-ayrı rayonlarının sərhədlərini müəyyənləşdirildiyindən dövlət sərhədinin dəqiqləşdirilməsi üçün yetərlidir. Deyil, amma qanun Ermənistanın rayonlarının və rayonların birləşdiyi vilayətlərin inzibati ərazi bölgüsünə əks etdirsə də, həmin rayon və vilayətlərin Azərbaycanla sərhədi də sənəddə açıq-aşkar təsvir olunub. Məsələn, bir müddət əvvəl ermənilərin mübahisə obyektinə çevirmək istədiyi Zod, Voratan, Şurnuxu kəndlərinin Azərbaycanla sərhəddə, xüsusilə Görüs-Qafan Respublika əhəmiyyətli yolun keçdiyi ərazilər qanunda təsvir olunub. Sadalanan sənədlər sübut edir ki, Ermənistan müstəqil dövlətlər birliyinə üzv olarkən Almatı bəyannaməsi və birliyin nizamnaməsi çərçivəsində üzərinə öhdəliklər götürüb. Bu öhdəliklərdən ən əsası ərazi bütövlüyünün və mövcud sərhədlərin toxunulmazlığının tanınması və hörmətlə yanaşılması prinsipidir. Ermənistan artıq Azərbaycan ərazilərini işğal etməklə bir dəfə bu öhdəliyi kobud şəkildə pozub. Azərbaycanın qələbəsi ilə başa çatan 2-ci Qarabağ müharibəsindən sonra reallıq dəyişib və İrəvan bu öhdəliyi yerinə yetirmək şərti qarşısında qalıb. Nikol Paşinyanın da dolayısıyla erməni cəmiyyətinə çatdırmaq istədiyi böyük ehtimalla bu məsələdir. Əgər Ermənistan hakimiyyəti MDB çərçivəsində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmirsə, məntiqlə təşkilata üzvlükdən də çıxmalıdır. Saxta nöqtə info araşdırmasının nəticəsi olaraq bu qənaətə gəlib ki, Nikol Paşinyanın həm MDB-yə aid sənədlərlə, həm də Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanunla bağlı qeyd etdiyi argumentlər doğrudur.